Ən nəhayət başı bəlalı stullarım və masam gəldi. İzləyicilərim də bilir ki, təmir başlayandan həsirli stul sevdası ilə axtarışda idi. Uzun axtarışların sonunda Stul Dünyası səhifəsini izləyicilərim sayəsində tapdım. Onların tövsiyəsi ilə mən də müraciət etdim, sifariş verdim. İstədiyim dizaynı, rəngi, eskitməni hamısını başa saldıqdan sonra onlar belə bir iş ərsəyə gətirdilər. Bu qədər həsrətdən sonra stul və masam dünən gəlib. Bir nəfər də deyir ki, qoy qalsın sabah düzəldərəm. Şəbnəmi saxlamaq olar, heç səbr eləyər. Aldım əlimə sazı, başladım düzəltməyə. Bir də onda gördüm ki, drill götürüb gəlib, sağ olsun davamını özü elədi. Hissələrin hamısını birləşdirib bitirdikdən sonra isə yaxşı-yaxşı təmizləyirəm. Mağaza sağ olsun stulların ayaqları üçün də keçə fikirləşib qoymuşdu. Mən də onları yapışdırdım ki, uşaqlar və bir nəfər hər dəfə əyləşdikdə yeri cızmasın. Hələ də bir-iki əskiklər var. Onları da tamamlayım. İnşallah bütün bu işlər bitəcək. İndi siz deyin görün, bəyəndiniz yoxsa yox? Mən mint aşıqı olaraq bu tonları sevirəm. Ümidvaram siz də bəyənərsiniz.